1992 il iyunun 13-ü. Həmin gün Ağdərədə vəziyyət yenidən gərginləşmişdi. Ermənilər böyük qüvvə ilə hücuma keçmişdi. Qızğın döyüş gedirdi. Belə çətin anlarda kiçicik bir səhv bütün planı məhv edə bilərdi. Şikar Şikarov döyüşən taborları ayağa qaldırıb hücum əmri verdi. Düşmən təslim olmaq istəmirdi, amma bir qədər sonra ermənilər tutduqları mövqeylərdən geri çəkilməyə məcbur oldu. Əskərlər bu qələbə münasibəti ilə cəsur komandiri çox axtardılar, amma heç kəs bilmirdi ki, döyüş zamanı düşmənin mina atanlardan atdığı mərmi Şikar Şikarovun dayandığı torpaq təpə yüksəkliyində partlayıb. Yenilməz komandir bu döyüşdə həlak oldu. O, vətən uğrunda şəhid oldu. Allah ona rəhmət eləsin, bu günümüzü görmədi. Çünki ən çətin vaxta Şikar Şikarov gəlmişdi orduya. Çətin vaxtda döyüş texnikamız yox idi. İndiki zaman olsaydı Şikar Şikarov öz məharətini çox göstərərdi. Çünki onun arzuladığı gün bugünkü günümüzdür. Şikar Şükürovlu Şikarov 3 dekabr 1953-cü ildə Bakı şəhərində doğulub. 1961-ci ildə Bakı şəhərindəki 164 saylı orta məktəbə daxil olub, orta təhsilini 1971-ci ildə 46 saylı orta məktəbdə bitirib. 1971-ci ildən 1975-ci ilədək Bakı Ali Ümumqoşun Komandirlər Məktəbində təhsil alıb. 1975-ci ildən 1985-ci ilədək Rusiya Federasiyasının Primorsk vilayətindəki hərbi hissələrin birində bölük komandiri kimi fəaliyyətə başlayıb. 1986-cı ildən 1989-cu ilədək Moskva şəhərində Frunze adına hərbi akademiyada təhsil alıb. 1989-cu ildə təyinatla polkovnik leytinant rütbəsində Ukraynanın Lugansk şəhərindəki hərbi hissəyə qərargah rəisi vəzifəsinə təyin olunub. 1990-cı ildə öz xahişi ilə Bakıda yerləşən 4-cü ordunun sərəncamına göndərilib. Azərbaycanda Mülki Müdafiə Qərargahı Əməliyyat İdarəsinin rəisi, 1992-ci ilin fevral ayında isə Respublika Müdafiə Nazirliyi Baş Qərargah rəisinin 1-ci müavini vəzifəsində çalışıb. 1992-ci ildə Şikar Şikarov Qarabağda Ağdərə əməliyyatında şəhid olub. Azərbaycan Respublikası Prezidentinin 23 iyun 1992-ci il tarixli 6 saylı fərmanı ilə Polkovnik Şikarov Şikar Şükürovlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Bu Şikar Şikarov barəsində danışanda həmişə mənə çox çətindir. Ona görə ki, hamı üçün o ilk növbədə milli qəhrəmandır, sözün əsr mənasında qəhrəmandır. Amma mənim üçün eyni zamanda bir uşaqlıq dostum, məktəbli dostum. O ilə biz 46 nömrəli orta məktəbdə 9-cu, 10-cu sinifi bir yerdə oxumuşuq. Biz 4 qardaş, 4-ümüz də o məktəbdə oxumuşuq. Yəni, müəllimlər həm onda olub, həm bizdə olub, eyni müəllimlər demək olar ki, olurlar. Həmişə də adicə ilə bizim familiyanı eşitəndə soyadımızı həmişə deyirdilər ki, Şikar sənin qardaşın deyil. Deyirdim, hə, deyirdim, çox yaxşı şagird olub, nümunəvi şagird olub, bütün fənlərdən yaxşı oxuyub, sinif yoldaşlarına, dərslərinə kömək eləyib. Çox sakit adam idi, sakit. Eyni zamanda səmimi idi. Çox örtkən belə bir insan idi. Anam da həmişə deyərdi ki, Şikar böyük olduğu üçün sonradan hobisi qardaşlar olanda həmişə anama kömək eləyərdi. Sırf uşaqlara baxmaqdır və qardaşlarına baxmaqdır. Çünki anam da işləyirdi o vaxtı, 80-ci illər, 70-ci illərdə. Atam da işləyirdi, səhər gedib axşam gəlirdi. Sırf evdə uşaqları tərbiyəsi ilə, kömək eləmək ilə həmişə Şikar məşğul olurdu. Uşaqlıqdan Şikar özündən zəifləri müdafiə edir, onlara hər zaman dayaq olmağa can atırdı. Nizam intizamı, dərsə ciddi münasibəti, zəhmətsevərliyi ilə həmişə seçilərdi. Valideynlərinin verdiyi tərbiyə onu hamının gözündə uca etmişdi. Şikar uşaqlıqdan zabit olmaq arzusunda idi. Valideynləri isə oğlunun bu fikri ilə heç cürə razılaşa bilmirdilər. Şikar isə hərbiyə olan marağını gizlədə bilmədi və tezliklə istəyinə nail oldu. Deməli, məktəbi qutarandan sonra 71-ci ildə mən Aziyyə düşdüm, o Obşivayskavoy uçilişə qabul olundu.
ve daha geç görüşürdük. Ve təqribən 70-ci illərin ortalarından başlayaraq əlaqə kəsildi. Eşitdim ki, Şikər harasa Rusiyaya gedib, o hərbi hissələrin birində qulluq edir vs. O təyinatını verdilər uzaq şərqə, Vladivostok şəhərinə. Orada da sırf sərhəddə qulluq edirdi, pagranişli zonada. 15 il orada bütün müxtəlif vəzifələrdə, zabitə aid olan bütün müxtəlif vəzifələrdə qulluq elədi. Onda atam məni ilk dəfə özü ilə poligona apardı. Yəni ki, atamın hərbiçi kimi yadımda qalması, xatirimdə qalması ilk mən elə başa düşürəm o vaxt oldu. O poligonun strelbişini, yəni ki, atəşkəs meydanında, o əskər yeməkxanası olanda, yəni ki, indi də elə bir şey görəndə həmişə yadıma düşür o illər. Xatırlayıram. Şikər Şikərovun yüksək biliyə, savada malik olması, sənətinə bağlılığı onu SSR-nin ən nüfuzlu hərbi ali məktəbi olan Frunze adına hərbi akademiyaya gətirir. Yenə də o akademiyanı müvəffəqiyyətlə başa vurdu. Hərbi hazırlığını, səriştəsini, ən başlıcası isə təcrübəsini nəzərə alaraq polkovnik leytinant rütbəsində Ukraynanın Luqansk şəhərində yerləşən hərbi hissələrin birinə qərargah rəisi təyin etdilər. Sovet dönəmində gənclərin belə yüksək rütbəyə çatmasına çox nadir hallarda rast gəlinirdi, hətta sensasiya kimi qəbul edirdilər. Gənc polkovnik leytinanta böyük ümidlər bəsləyən komandanlıq onu təkmilləşmə kursu keçmək üçün Almaniyaya göndərdi. Şikər Şikərov bu kursu da uğurla başa çatdıraraq qərargah rəisi işlədiyi hərbi hissəyə döndü. Orada da hərbi vəzifəsində işləyəndə 20 yanvar hadisələri Azərbaycanda baş verdi. Hələ o vaxtı Sovet hökuməti tam dağılmamışdı, amma Astanasında idi. O vaxtı zabit, özü də Sovet ordusunun zabiti öz başına heç vaxt atıb gələ bilməzdi öz vəzifəsini. Amma yenə də ona baxmayaraq, ən birinci öz əşyaların, nə bilim, bütün özlərinin evdə adiyyəti olan əşyaların yükləyib başına göndərmişdi Azərbaycana ki, mən 100% qayıtacağım. Şikər Şikərov 1990-cı il 20 yanvar hadisələrindən sonra Azərbaycana qayıtmağa qərar verdi. Bu faciədən sonra artıq Sovet imperiyasına və onun ordusuna xalqda inam qalmamışdı. Hər kəs 70 il bu imperiyanın tərkibində yaşamasına və ona qulluq etməsinə təəssüflənirdi. Təbii ki, dinc əhaliyə silah çevirən bir orduya təcrübəli zabitlərimiz də biganə qala bilməzdi. Bakıda baş verən faciəli hadisələr barədə rəhbərliyi məlumatlandırır və vətənə göndərilməsini təkid edirdi. Beləliklə o, Azərbaycana qayıtdı. Onun gəlməyi Azərbaycana qayıtmağı, yəni bu zabit idi. Kadr və ofiser necə deyirlər. Və belə zabitlərin Azərbaycana gəlməyə çox yaxşı bir hal idi. Təəssüflər olsun ki, belə zabitlər az idi. Azərbaycanda hələ milli ordu tam qurulmamışdı. Müdafiə naziri tam yox idi. Yəni, bunu sırf öz sahəsinə yönləndirmək mümkün olmadı. Sonra artıq Azərbaycan müstəqillik yoluna qədəm atandan sonra Müdafiə Naziri başladı yaranmağa. 1991-ci ilin sentyabr ayının əvvəllərində Şikər Şikərov Respublika Ali Sovetinə dəvət olundu. Burada o, Azərbaycan Respublikasının silahlı qüvvələri haqqında qanun layihəsi üzərində işləməyə başladı. Azərbaycana gəldiyi ilk gündən, şəhid olan günə də yaranmaqda olan milli ordu üçün çox işlər gördü. Atamın onda elə bil ki, ən gərgin günləri elə başladı. Tez-tez izamiyyətlərə gedirdi. Daimi sənədlər, bu Azərbaycan Respublikasının ordusunun nizamnaməsinin yazılması və s. işlərin görünməsi, hərbi hissələrin qurulması, insanların o hərbi hissələrində qulluq etməsi və s. bu işlərlə məşğul idi. Və təbii ki, Qarabağa izam olunurdu.
Şikar Şikarov zəngin təcrübəsi və peşəkarlığı ilə hamıdan seçilirdi. O, dəfələrlə Respublikanın Ermənistanla sərhəd rayonlarına getmiş, ölkə sərhədlərinin bütün təhlükəsizliyinin möhkəmləndirilməsini nəzərdən keçirmişdi. Sərhəd ərazilərinin coğrafi xüsusiyyətləri ilə tanış olandan sonra bir sıra planlar işləyib hazırlanmasına nail olmuşdu. Şikar Şikarovun axırıncı, mən öz gözlərimlə Ağdam'a gələndə, öz gözlərimlə onun qəhrəmanlığını gördüm. O qorxmayaraq bizim pozisiya, döyüş pozisiyalarına çıxırdı, döyüş nöqtələrini, düşməni olduğu yerləri özü bizi ilə qabağa gedib, bir-bir xəritədə qeyd edib nazirliyə çatdırırdı. 1992-ci ilin mart ayı idi. Şuşa Laçın yolu boyu vəziyyət birdən-birə kəskinləşmişdi. Bu xəbəri eşidən Şikar Şikarov Müdafiə Nazirliyinin bir neçə zabiti ilə Şuşaya yola düşdü. Həmin ərəfədə ermənilər Şuşa yolunda sərnişinlə dolu avtobusu partlatmışdılar. Laçın Şuşa yolu işləmirdi. Buna baxmayaraq Şikar Şikarov Şuşaya getməyi təkid etdi. Yolda ermənilərin güclü atəşinə məruz qalsalar da, sağ salamat Şuşaya çatdılar. Şikar dərhal döyüş mövqeylərinə baş çəkib, Şuşanın müdafiəsi üçün tədbir gördü. O zaman Şuşanı pərakəndə halda bir neçə özünü müdafiə taboru müdafiə edirdi. Vəziyyət acınacaqlı idi. Şikar 3 gün müddətində Şuşada qalaraq, tabor komandirləri ilə görüşüb, birlikdə bir komandanlıq altında döyüşməyə qərara aldı və taktiki plan hazırlayaraq tabor rəhbərlərinə təhvil verdi. Hadisələr elə qızğın baş verirdi ki, o artıq qərara gəlmişdi ki, heç kabinetdə oturmasın Müdafiə Nazirliyində. Bakıda bütün işin, demək olar ki, həyatın hamısını Qarabağa köçülmüşdü. Sırf orada həm həyatın yaşayırdı, həm işin görürdü, həm mübarizə aparırdı. Baxmayaraq ki, getməyə bilərdi. Yəni ki, əməliyyatları burada da hazırlaya bilərdi. Bir dəfə əraziyə baxıb və onun əməliyyatın, hansısa bir əməliyyatın və döyüşün hazırlaması. Amma ki, yox, o gedirdi. Yəni ki, bu görsənirdi, qərarlı insandı. Qətidir və dönməzdi. Gedirdi və orada olurdu. Ötən müddət ərzində müvəqqəti uğursuzluqlara düçar olduğumuz bir şəraitdə Göranboy əməliyyatı kimi iri miqyaslı bir əməliyyatın hazırlanması böyük cəsarət tələb edirdi. Onun qələbə ilə başa çatacağı təqdirdə düşmən ordumuzun gücünü hiss edəcəkdi. Bunun üçün hərbçilərimizin, o cümlədən Şikar Şikarovun üzərinə böyük məsuliyyət düşürdü. Ona görə də əməliyyatın hazırlanıb həyata keçirilməsinin nəticəsi uğurla başa çatdı. Məhz Şikar Şikarovun başçılıq etdiyi Göranboy əməliyyatı Azərbaycan hərb tarixinə qızıl hərflərlə yazıldı. Artıq bu uğurlu əməliyyatdan sonra əskərlərimizdə döyüş ruhu xeyli yüksəldi. Şikar Şikarov bu əməliyyatla kifayətlənməyərək daha böyük döyüş planları haqda düşünür, Ağdərə istiqamətində bu uğuru təkrarlamağa çalışırdı. Axırıncı bizim görüşümüz təqribən bir 3 həftə, bəlkə 4 həftə, bəlkə 2 həftə, nəsələn onun ölümündən qabaq oldu. Təqribən bir 2 saat biz oturduq. O danışdı ki, vəziyyət çox gərgindir cəbhədə. Təcrübə çox azdır, hər şey alınmır, amma deyir ki, onun üzərində işləyirik, gərgin işlər gedir və s. Çox məktəbli illər yada saldı və hava da biraz qaralmışdı. Qalxdı ki, mən hələ ştaba qərargaha qayıtmalıyam, naziriyə. Mən də ona dedim ki, vaxt gecdir, bəlkə gedək biraz çörək zət yeyək. Və bugünkü, bax, bu söhbəti biraz davam edirək. O bir saniyəli, bəlkə 2 saniyəli belə fikirləşdi, sonra uca qalxmışdı, qapını açırdı. Dedi ki, rusca qayıtdı, biz məktəb rus sektorunu qutarmışıq. Belə qayıtdı ki, ne etdi, posli pabedi. Posli pabedi o sözlər elə bil, onun axırıncı sözlərdir ki, bax, belə mən axırıncı söz, onun axırıncı sözləri mənim qulağımda indiyənə kimi o cingildir belə. 1992-ci ildə 13 iyunda atam Ağdərə rayonunda aparılan əməliyyatlar zamanı şəhid olmuşdu.
Xəbəri 14 iyunda ilə aldıq və bir neçə saatdan sonra artıq 14 iyun tarixində onun cənazəsi atasının yaşadığı evinə, yəni ki, uşaqlıq illəri keçdiyi evdə məhəlləyə gətirildi. Oradan da yas mərasimi verildi. Hərbidən başqa, öz işindən başqa, bəlkə bir torpaq sevgisi, millət sevgisi, vətən sevgisi, bəlkə də onun içində daha çox idi, nəinki bizdə. O da ola bilər. Yəni ki, onu heç vaxt bir uza verməzdi. Bir zabit kimi, o hər şey sir olaraq öz ürəyində saxlayırdı, öz ürəyində də apardı. İndi polkovnik Azərbaycanın milli qəhrəmanı Şikar Şikarov həyatda olmasa da, fotoşəkillərdə onun keçdiyi həyat yolu bütünlüyü də görsənir. Müdafiə Nazirliyinin nəznində, Hərbi Tarix Muzeyində onun üçün bir bölmə ayrılıb. Orada Şikarın şəxsi əşyaları, geyindiyi hərbi libas, qeydiyyat kitabçası qorunub saxlanır. Bir zaman nəfəsi duyulan evdə onun portreti asılıb. Onun ruhu, işığı, nəzər diqqəti yenə də övladlarının üzərindədir. Övladları bu gün də ataları ilə fəxr edir, onun milli qəhrəman medalını ən əziz mükafat kimi qoruyur, əzizləyirlər.